Əl-Qariyə, Qorxuya salan surəsi. Bismillahirrahmanirrahim. Mərhəmətli və rəhimli Allahın adı ilə. Əl-Qari'atu məl-Qari'ah. Qəlbləri qorxuya salan. Qəlbləri qorxuya salan nədir? Və mə ədrəkə məl-Qari'ah. Sən hardan biləsən ki, qəlbləri qorxuya salan nədir? Yəvmə yəkunun-nəsu kəl-fərashil-məbthûth. O gün insanlar ətrafa səpələnmiş pərvanələr tək olacaqlar. Və təkunul-cibalu kəl-'ihlil-mənfuş. Dağlar isə didilmiş yun görkəmi alacaqdır. فَأَمَّا مَنْ ثَقُلَتْ مَوَازِينُهُ فَهُوَ فِي عِيشَةٍ رَاضِيَةٍ. O gün kimin tərəziləri ağır gələrsə, xoşbəxt güzaran sürəcək. وَأَمَّا مَنْ خَفَّتْ مَوَازِينُهُ فَأُمُّهُ هَاوِيَةٌ. Kimin tərəziləri yüngül gələrsə, məskəni haviyə olacaqdır. وَمَا أَدْرَاكَ مَا هِيَهْ نَارٌ حَامِيَةٌ. Sən hardan biləsən ki, o nədir? O, çox qızmar bir oddur.